gördük əziz dostlar. Çox gözəl bir günə təsadüf edir bugünkü görüşümüz. 20 martda çəkilişimizdir və bugün Novruz bayramıdır. Hər birinizi ürəkdən təbrik edirəm. İlimiz uğurlu gəlsin. Hər birimizə uğur gətirsin, sağlıq gətirsin, sevinç gətirsin, bol ruzu gətirsin. Və bugün çox maraqlı bir qonağım var. Psixoloq Vüsalə xanım Əmiraslanova. Vüsalə xanım, xoş gəlmisiniz. Xoş gördük. Vüsalə xanımı mən Facebookdan, sosial şəbəkələrdən izləyirəm və onun aktivliyinə heyranam. Vüsalə xanım, doğrudan nə gözəl gündə ki, çox görüşmək istədik, alınmadı, qara borana düşdü. Amma bugün gözəl bir gündə görüşürük. Ramazan, həm Ramazan bayramı, dünən də təbrik elədim oruç tutanları, namaz qılanları. Vüsalə xanımı da həmçinin təbrik edirəm. Bilirəm ki, oruç tutur, Ramazanınız necə deyərlər, uğurlu olsun, dualarınız qəbul olsun və Novruz günü, yəni Novruz bayramı günü Bakılılar bugün qeyd edir də. Bəli, bizim Elnur bəy dedi ki, rayon əhli axır çərşənbəni qeyd edir, amma biz Bakılılar, Bakı əhli bugün bayramdır. Necədir abu-hava? Ümumiyyətlə bir psixoloqa bayram necə təsir eləyir? Mən də salamlayıram hər kəsi, həmçində sizi çox sağ olun dəvətinizə görə. Mənə görə də yəni həqiqətən bu ay çox maraqlı oldu və doya-doya keçirdirik deyə düşünürəm. Yəni heç getməsini istəmədiyim bir oldu mart. Əslində el arasında mart bitdi, dərd bitdi deyirlər. Elə amma deyirlər. Mən bu martı o cür düşünmürəm. Çünki bu mart mənim üçün çox özəl bir mart oldu. Həm bizim elə məlumatlar verəcəm əlbəttə ki, verilişin gedişatında, həm bizim ictimai birliyimizin təqdimatını keçirdik. Həmçinin 8 mart üçün biz bu ay keçirdik. Bəli, martın 15-i biz Ahəng Psixoloji İnkişaf və Dəstək İctimai Birliyinin təqdimatını böyük şəkildə keçirdik Sabunçu Gənclər Evində və həmçinin də 9 martda da biz xanımlara özəl olaraq görüşümüz oldu. Xanımların Ahəngi adlı iftar görüşümüz oldu. 80 xanımla bərabər oldu. Ay, nə gözəl. Ona görə mən həm orucuq, siz dediyiniz kimi, Allah bütün oruç tutanların orucunu qəbul etsin. Amin. Yəni mən özümü heç də narahat hiss etmirəm. Yəni məndən soruşurlar, siz psixoloji dəstək verirsiniz, necə oruç tutursunuz? Yəni bilirsiniz ki, həm də aparıcı işi ilə də məşğulam. Bəli, həm də kolleqayıq, nə gözəl. Amma yəni mən martı çox sevdim. Bu ilki martı tək bütün martlar belə olsun deyə düşünürəm, arzuluyuram. Yəni belə. Və bayram da mənim üçün çox gözəldir. Mən də hər kəsin bayramını təbrik edirəm. Bu günü sabaha biz bayram qeyd edəcəyik əlbəttə ki. Və müsahibələrimdə də bildirirəm ki, istirahət edin, amma işə qayıtmaqdan qorxmayın. Yəni elə bu devizdən başlamaq istəyirəm. Vüsalə xanım, mənim ağlıma bilirsiniz nə gəldi? Bugün 20 mart biz əgər iş başındayıq, siz də, mən də, bu da işimizin bir hissəsidir. Demək ki, bizim işimiz uğurlu olacaq. Demək ki, biz bu il daim iş başında olacağıq. Bundan da gözəl nə ola bilər? Vüsalə xanımı mən tamaşaçılara təqdim elədim, amma Vüsalə xanım tam, maşallah, o qədər titullarınız var ki, sahib bitirə bilmirəm. Ona görə özünüz tamaşaçılara məlumat verin. Yəni, Ahəng mərkəzindən başqa da məncə həm də incəsənət sahəsində, həm aparıcı kimi, bunlar haqqında biraz qısa danışaq. Qısa məlumat verin. Mən əslində yəni, oxuduğum məktəbi, universiteti və s. demək istəmirəm. Çünki artıq məni tanıyanlar bilirlər ki, mən nə qədər yollardan keçib gəlmişəm bu işə. Amma mən əsas axırdan əvvələ demək istəyirəm ki, son olaraq ən böyük uğurum Ahəng Psixoloji İnkişaf və Dəstək İctimai Birliyini yaratmağımız, qeydiyyatdan keçirtməyimiz və mən onun sədri olmağımdır. Ən əsas odur, gözəl gününüz olsun. Artıq siz verilişlərə ekspert kimi belə də gedə bilərsiniz. Onsuz da gedirəm, mən illərdir gedirəm. Ekspert kimi, bəli, ictimai birliklər çünki biləm aktivdirlər. Bəli, mən ümumiyyətlə psixoloq olaraq hər zaman verilişlərdə olmuşam ekspert kimi. Çünki mənim həm magistratura təhsilim var, yəni həm 2 universitet bitirmişəm. Ondan da əlavə 16 illik təcrübəm var psixologiya sahəsində. 2 mərkəz rəhbəri olmuşam. Bu ikincisi də sadəcə əvvəl 2011-də olub, sonra onu hazırda dayanıb. Onu saxlamışam, bunu yox. Bunu Ahəng Psixoloji Dəstək İctimai Birliyi ayrıdır. Amma Ahəng Psixologiya və Reabilitasiya Mərkəzinin həmçinin direktoruyam mən özüm. Həm də psixoloquyam. Bəli, maşallah gününüz olsun. Biz artıq 5 ildir o işdəyik. Yəni mən fəaliyyət göstərirəm rəhbər olaraq. Amma yəni mən bir məlumatda çatdırım ki, biz qrant müsabiqəsinin də qalibi olduq bu il. Təbrik edirəm. Nə gözəl. Ən böyük uğurumuz odur. Bayram yəni töhfəsi o olsun. Şəhid ailələrinə və qazi xanımlarına, xanımlara dəstək layihəsidir, psixoloji dəstək layihəsidir. 3 aylıq bir proqramdır. İnşallah ki, düşünürük ki, mayın 1-dən başlayacağıq bu işimizə və 3 aylıq bir proqramdır. Bakı ərazisində olan şəhid yoldaşlarına,
xanımlarına və qazi xanımlarına psixoloji dəstək layihəsidir. Çox gözəl. Yəni bundan əlavə bundan xeyirxah nə ola bilər? Ramazan ayında, dostlar, Ramazan ayında məhz belə bir layihə doğrudan tədbirə layiqdir. Dövlətə də mən təşəkkür edirəm ki, bizi layiq gördü bu işə. Əziyyətlərimizin nəticəsi olaraq. Hər ictimai birlik də buna layiq görülmür. Yox, yəni bu adda çox verilir, yəni layihələr, amma bizimkini seçməkləri mənim üçün çox böyük uğurdur. Mən elə gəl ki, Vüsal xanım, o da sizin aktivliyinizdəndir, insanlarla təmasdandır. Yəni bu da çox deyil. Vüsal xanım, bugün psixoloq, bax indi deyirsiniz ki, psixologiyadan danışırıq. Psixoloqlar elə bil artıb. Yəni müəyyən kurslar keçirlər, özlərini psixoloq elan edirlər. Bir balaca burada da belə bir qeyri-müəyyənlik yaranıb. Yəni istəyirəm mən bir balaca buna aydınlıq gətirək. Yəni mən tutalım ki, xəstəyəm. Psixoloji durumum yaxşı deyil. Mən bu seçimi necə eləyim? Hansı psixoloqa gedim ki, professional psixoloq olsun, mənim dərdimə şərik. Neyim mən? Nətər bunu analiz eləyim? Bilirsiniz necədir? Ümumiyyətlə, indi sosial şəbəkələrin çox inkişaf etmiş bir dövründəyik biz. Mən düşünürəm ki, paylaşımlar olmalıdır. Mən də paylaşıram, siz də paylaşırsınız. Hərə öz işini sosial olaraq göstərməlidir. Amma bəzən şişirdilmiş göstərişlər olur. Mən hər zaman bunu deyirəm ki, bir insan professional işlə məşğuldursa, onun bütün günü çəkimlərə vaxtı yoxdur. Bütün günü gecə-gündüz özünü çəksin, paylaşsın, videolar paylaşsın. Onun ona vaxtı yoxdur. Yəni, məsələn, etik kodeks deyilən bir kodeks var da. Mən heç bir zaman, məni tanıyanlar bilirlər ki, mən ailə uşaq psixoloquyam. Yəni, balacadan 3 yaşından tutma, 70 yaşına bizə qədər də elə bu lazımdır. Amma mən uşaqlarla olan seanslarımdan kiçik bir görüntülər verə bilirəm. Amma böyüklərlə mən necə verə bilərəm? Necə mən cütlük terapiyasında olan o söhbətləri çıxardım? Oca individualdır. Əlbəttə, burada konfidensiallıq qorunmalıdır, anonimlik qorunmalıdır. Həm də ola bilər xəstə istəmir də bunu. Əlbəttə istəmir. Bir də bir şey var ki, uşaqla olan prosesi də necə çəkirik? Biz arxadan, uşağın üzü düşmədən, mən o prosesi sadəcə göstərirəm. Məsələn, diqqətlə bu şəkildə işləyirlər, qavrama ilə bu şəkildə işləyirlər, yaddaş oyunu bu cür olur. Məsələn, biz bunun təfəkkürünü belə formalaşdırırıq. Bunu göstəririk ki, yəni bir növ digər psixoloqlara bir işarə olsun ki, yəni belə işləmək daha yaxşıdır. Bu oyunun üstünlüyü bundan ibarətdir. Gedin bu oyunu siz də əldə eləyin, bundan oynayın, uşaqla, məsələn, oyun terapiyasında yaxşı təsir olacaq. Amma ki, mən götürüm, məsələn, bir 65 yaşında bir xanımla söhbətimi, nəyini göstərim, necə göstərim onu mən? Və heç mənim ona vaxtım da yoxdur, açığı desəm. Gəldik bir professional məsələyə. Professional məsələ nədir? Yəni, mən necə seçim? Necə seçim? Baxın, ki, məni anlatmasın psixoloq. Bəli, birincisi, əgər inanmırsınızsa... Axı, bunlar, Vüsalə xanım, bunlar ödənişdə eləyirlər. Bu insanlar müəyyən bir məbləğ ayırırlar ki, bu uşağını, özünü... Yəni, ona görə məsuliyyət var burada. Bilirsiniz, Tərnə xanım necədir? Mən bunu biraz da daha geniş aça bilərəm, amma daha konkretləşdirəcəm ki, tamaşaçılar bunu tam anlaya bilsinlər. Professional insan ağzını açanda bilinir. Bu birinci məsələ. Danışanda, sözündən bilinir. Pafoslu danışıq psixoloqa yaraşmaz. Mən həmişə deyirəm, pafoslu danışıq yaraşmaz. Sadəlik, insanları anlamaq, səmimiyyət, göz kontaktının uyğun qurulması. Bu başlıca məncə söhbətdə. Birincisi, məsələn, mən illərdir fəaliyyət göstərirəm. Şəxsən öz adıma deyirəm ki, heç vaxt mən reklama ödəniş verməmişəm indiyənə qədər. Nə Instagramda, nə canlı. Niyə? Çünki mən bilirəm ki, canlı onsuz da məni tanıyan, gedib o birisi də məni tərifləyəcək. O ona deyir, o ona deyir. Mənim bütün gələn adamlarım mənə yaranır. Bax, indi buradan da yaranacaq. Baxın, mənim izləyicilərimin arasında əlbəttə ki, məni izləyənlər var. Təbii ki, sizi kəşf edəcəklər. Və müraciət yenə də danışığımdan. Yenə də danışığına, ay sağ ol. Hər şey nitqdən asılıdır. Vüsalə xanım, bu panik atak son vaxtlar, yəni bu məni çox narahat edir. Yəni ətrafımda da panika. Yəni bu niyə belə geniş vüsət alıb? Kimi dindirirsən, nəfəs alma problemləri var. Panik atak, ümumiyyətlə bu deyirlər sağalmaz bir xəstəlikdir. Sağaldanlar da uzadır. Yox, panik atak sağalmaz bir xəstəlik deyə bir şey yoxdur. Ümumiyyətlə, niyə müasir dövrümüzdə psixologiya deyəndə birinci panik atak gəlir? Niyə? Hər şeydən öndə bu durur. Bəli. Gəlin biz bunu belə iki hissəyə. Karantindən öncəki proses, karantindən sonraki proses. Karantinə qədər heç kəs panik atak sözünü ağzına gətirmirdi. Bir-iki nəfər ola bilərdi. Panik atak daha çox karantindən sonra artdı. Bəli. O qapalı şəraitdə yəqin. Həmçinin təkcə qapalı deyil. Həmçinin o olmaz, bu olmaz, özünü qoru. Obsessiv-kompulsiv pozuntular da bura aiddir. Eynən bura aiddir. Əlini yumalısan, spirtləməlisən, maskan təmiz olmalıdır. Daimi o sözləri deyə-deyə bizi həyəcana salıblar, belə deyim də. Və panik atak kimlərdə olur? Xarakterik xüsusiyyəti, tələskən, həyəcanlı, depressiv kədər. Bax, bu xarakteri olan insanlarda onlar daha tez panik atak
ataka düşür. Biraz da hansı insanlar? Daha çox hiperaktiv dediyimiz insanlar. Daim harasa qaçan, tələsən, problemləri çox özünə məsuliyyət daşıyan, hər şeyi mənə tapşırırlar. Daim deyinən, danışan. Bax, belə insanlar daha çox panik atak olur. Yəni, belə insanlar çünki mükəmməl olmaq istəyirlər. Bəs olmayanlar hansı təbəqədə? Hansı ki, məsəl üçün, idarə edənlər. Mən deyirəm ki, mən panik atak ola bilmərəm. Məsələn, mən indi deyir, yekə danışma, amma öz aramızda. Mən deyirəm, mən panik ataka qalib gələrəm. Nə var ki orada? Niyə? Çünki siz idarəçi ruha maliksiniz. Siz idarə edə bilirsiniz. Maraqlıdır. Biri var idarə olunanlar, bir də var idarə edənlər. Fərqi bundan ibarətdir. Məsəl üçün, özgüvənim var ki, ola bilmərəm. Özümü idarə edirəm. Olsam da çıxa bilərəm. Çıxa bilərəm. Hə, ola bilərəm. Deyir, yekə danışma, hər şey ola bilər. İndi hər halda bir güvən var da məndə ki, mən buna qalib gələ bilərəm. Bu, insan özünün özü ilə mübarizəsidir. Eynən, özünün özü ilə mübarizəsidir. Bacarmayanlar təslim olurlar panik ataka, bacaranlar da sakit öz işini davam edir. Amma mən tam da o cürdə deməzdim. Biraz mən təcrübə ilə danışmaq istəyirəm. Çünki gördüyüm insanları da. Bu mənim ibtidai fikrimdir. Əlbəttə ki, sizin dediyinizdə həqiqət var. Çünki psixologiya heç nəyi təkzib etmir. Psixologiya deyir ki, gəlin müzakirə eləyək. Sənin həqiqətin mənim həqiqətim olmaya bilər, mənim həqiqətim sənin həqiqətin olmaya bilər. Psixologiya heç nəyi təkzib etmir, çünki dinamik bir elmdir. Amma məsələn, mən panik atak haqqında danışanda biraz əlamətlərini deyim ki, nədir panik atak? Ürək sıxılma, nəfəs darlaşması, sanki burada sıxıntı, məsələn, elə bilirəm ki, öləcəm, bu dəqiqə ürəyim partlayacaq, ya da bu otaq mənə dar gəlir, mən buradan qaçmaq istəyirəm və yaxud da mən durduğum yerdə gələcəyi fikirləşirəm, nə olacaq, necə olacaq, alınmayacaq, pulum qutaracaq və yaxud da anam rəhmətə gedəcək, atamı itirəcəm və yaxud da, yəni müxtəlif şeylər mənim beynimi, düşüncələr yorur həmin anda və həmin anda beynimi o yoran düşüncələr məni, belə deyim, sıxıntı, iki divar arasında sıxır. O anda bir növ mən rengenə bənzədirəm. Əvvəlki rengenlər necə idi, üstümüzə belə gəlirdi, görmürdük nə gəlir üstümüzə. Həmin anda bizdə bir boğulma hadisəsi baş verir. Boğulma mütləqdir. Nəfəsi biz tənzimləməliyik. Birinci, təmiz havada olmalıyıq. Heç ürək dərmanına ehtiyac olmur. Təmiz hava, su. Təmiz hava, idmanla məşğul olmaq, həmin anda nəfəs almanı tənzimləmək. Hər psixoloq bunu demir, cəmaata. Mən də onu deyirəm. Görürsünüz, hər psixoloq bunu demir. Hələ Vüsalə xanım bizə çarəsini də deyir ki, yəni gələ bilməyənlər faydalansın. Bəli. Yəni mən həmişə deyirəm, panik atakla özləri bacara bilənlər qətiyyən və qətiyyən ehtiyac yoxdur psixoloqa gəlməyə. Vüsalə xanım, imkanı olmayanlar, bax bugün Ramazan ayındayıq da. Gəlin belə mənim izləyicilərimə imkanı olmayanlar var ki, hansı ki müəyyən büdcə ayırıb gələ bilmirlər. Bax onlar cavan qızlardır. Necə ev şəraitində bundan azad ola bilərlər? Dediyim kimi, mən yəni burada texnikaları tam da yəni göstərə bilmirəm, çünki efirdir. Nəfəs alma vermə. Məsələn, əsas nəfəsimizi alırıq burnumuzdan, içimizdə, ürəyimizdə 8-ə qədər sayırıq. Sonra ağzımızdan o nəfəsi var gücümüzdən çıxardırıq. Yəni burunla nəfəs alıb burundan vermək olmaz. Alıb vermə burundan olmaz. Maraqlıdır. Burunla nəfəs alıb ağzımızdan çıxardırıq. Bu elementar nəfəs, biz türklərin sözü olmasın, egzersizləridir, nəfəs texnikalarıdır. Yürüyüş ola bilər, Vüsalə xanım. Nəfəsi düzəldib sonra yürüyüş eləyəcək. Sonra yürüyüş eləyəcək. Su ilə təmasda olmaq lazımdır. Mən bir su ilə yanımda olub görmüşəm. Su içib və düzəlib. Duş qəbul eləmək çox yaxşı təsir edir. Və musiqi dinləmək. Və Vüsalə xanım, bizim bir qonağımız da oldu. Onunla da söhbət elədik. O dedi ki, ən gözəl terapiya, bilmirəm, müəyyən bir məkanı dəyişməkdir. Tutam, rayona getmək, xaricə getmək, imkan varsa, haraya, bağına getmək, yəni kimin nəyə gücü çatır? Bilirsiniz necədir? Panik atakın əsas dərmanı negativ düşüncələrdən qurtulmaqdır. Negativ düşüncə beynimizdə olduğu müddətcə biz panik atakdan çıxa bilmirik. Yəni efirdən dinləyən izləyicilərə birinci onu demək istəyirəm ki, tapın görün hansı negativ düşüncə səni panik ataka sürükləyib. Birinci bunu tap, həll edə bilirsənsə et, edə bilmirsənsə ən yaxın bildiyin insandan dəstək al. Sadəcə indiki dövrdə niyə psixoloqa gəlirlər, mən sizə deyim, heç bir dost, tanış uzun müddət bizə dözə bilmir. Təəssüflər olsun ki, dözmürlər, yəni səbirsizdirlər, qarşı tərəfə axıra qədər dəstək verə bilmirlər. Məsələn, mən tutam psixoloq deyiləm, mənim yanıma bir panik atakdan əziyyət çəkən rəfiqəm gəlib, mən onu bir dinləyəcəm, iki dinləyəcəm, yol göstərməyə çalışacağım, alınmayacaq və mən buraxacam. Və təəssüflər olsun ki, psixoloqla da rəfiqə də eyni deyil də, yəni psixoloq texnikanı bilir və o insana hansının uyğun gəldiyini bilir. Başa düşürsünüz? Mən məsələn, nə məsləhət verirəm bəzən, davamlı, uzun müddətli seansa gələ bilməyən insanlara ən azı 1-2 seans mən sizi ayağa qaldırım, dəstəyi verin və gedin dalına özünüz. Gedə biləcəksiniz yəni. Durğuzum da, ayağa durğuzum, sonra get. Çünki biz bunun işindəyik, biz bunu bilirik ki, necə eləmək lazım. Vüsalə xanım, bugün açıq deyim ki, gənclərdə bu panik atak çox yayılıb. Mən özüm də təmasda oluram. İnanın ki, hər 5 nəfərdən biri bu xəstəlikdən. Hətta mən aptekə getmişdim. Aptekdə bir tanış var.
var, onunla söhbət elədim və o dedi ki, mən özüm, yəni də indi dərmanların içində mən özüm panik atakam və sağalmıram. İllərdir gedirəm və sağalmıram. Və onun dəmi gələndə havam çatmır, dəmi gedir. Çox qəribə bir şeydir. Yəni elə psixoloqlar da var ki, yəni indi açıq deyək də uzadırlar. Təbii bu onlara sərf edir. Bəzən lazım olur psixiatra göndərməlidirlər, göndərmirlər. Ay sağ ol. Yəni bunları da ayırmaq lazımdır. Ümumiyyətlə məni bir şey maraqlandırır. Bura gələ-gələ də düşüncələrimdə, yəni bir balaca sadə suallar verirəm. Yəni ki, hamıya aydın olsun da. İndi psixologiyanın terminləri var. Mən girdim Google-da araşdırdım. O qədər şeylərdən danışa bilir. Amma yəni əhaliyə aydın olsun, millətimizə faydalı olsun. Vüsale xanım, keçmişdə yox idi axı. Psixoloq sənəti yox idi. Bax, keçmişdə məsəl üçün meydan teatrı olub, aktyorlar olub. Amma yəni meydanda fəaliyyət göstərəndə indi aktyor demirdilər onlara. Yəni, bax, psixoloq olmayıb və insanlar necə, yəni keçmişdə bunun olubsa adı nə olub? Yəni, qədimdə bu, qədim tariximizdə bunun adı nə olub? Və yaxud insanlar özləri pozitivə kökləniblər. Niyə indi bu dəqiqə hamı hər yerindən duran deyir ki, mənə psixoloq lazımdır, mən psixoloqla danışmalıyam. Yaxşı sualdır. Danışacağam və mən rahatlıq tapacağam. Bir özgüvənləri var. Mən sizə bir şey deyim də, baxın, əvvəllər pedaqoji psixologiya deyilən bir sahə var idi. Pedaqoji psixologiya. Yəni, klinik psixologiya sonradan girdi, yəni piyasaya. Klinik, yəni müalicəvidir. Yəni, klinik psixologiya mənası, yəni psixoloqlar iki hissəyə bölünür də. Təhsildə sosial psixoloji xidmət edən psixoloqlar və klinik psixoloqlar, hansı ki, diaqnoz qoya bilirlər, hansı ki, klinik, yəni xəstəliklərdən işləyən psixoloqlar. Məsələn, mən özüm təhsildə sosial psixoloji xidməti bitirmişəm. Mən klinik psixoloq deyiləm, amma sizin dediyiniz o sertifikatlardır, xaricdə təhsil aldıqlarım və s. onu mən nəzərə alsam əgər, onda mən klinik psixoloq sayılacam. Çünki mənim sertifikatlarım çoxdur bu sahədə. Amma mən dövlətin proqramını təhsildə sosial psixoloji xidmət olaraq bitirdiyimə görə, mən özümə təhsildə sosial psixoloji xidmət edən psixoloqlarda, yəni sosial psixoloq olaraq adlandırıram. İndi mən deyirəm, qədimdə bunlar olub-olmayıb? Olub. Sadəcə adı nə olub? Dediyim kimi, sosial psixologiyaya aid olduğuna görə psixopedaqoji yanaşma olub əvvəllər. Yəni, pedaqoji loru dilində adı olmuyor. Məktəb psixoloqları olub da, yəni məktəbdə işləyən psixoloqlar olub əvvəllər. Yox, ümumiyyətlə psixoloq, yox, Vüsalə xanım, görürsünüz, adını bilmədiniz. Yəni, belə çıxır ki, qədimdə psixoloq olmayıb. Sadəcə olaraq belə söhbətlər olub. Bizdə Azərbaycanda olmayıb, əvvəllər olub, niyə olmayıb? Psixoanalitiklər olub, Zigmund Freud ta qədimə gedək də, yəni dədə-babadan qədimdə. Yəni Zigmund Freuddən sonra. Lap elə dədə-babadan da, deyək dədə-babalarımız, məsələn, mənim babam, tutalım, lap çox uzağa getmirəm. Mənim babam psixoloq görməyib və necə yaşayıb bu? Psixiatrın, yəni bilsiniz necə olub? Adı olmayıb da onda, bəlkə də olub. Ora daxil olub da, bildiniz necə? Psixiatrlar, psixoterapevtlər olub əvvəllər. Sonradan artıq, məsələn, belə deyim, psixoloqa ehtiyacı olanlar gediblər nevropatoloqun yanına. Dərmanlarını alıblar, söhbət edib çıxıblar. Başa düşdünüz necə? İndi amma artıq sahələr bölünür. Yəni loru dildə desək, ümumi bir həkim olub, bu hər şeyi əhatə edib. Nevrozu da əhatə edib. Sadəcə məktəbdə psixoloq olub. İndi gənclər belə bir sual verirlər. Bax, mən Facebooka bir xanım ünvanladı. Deməli, deyir ki, hər şeyin dərmanı var da, məsəl üçün, fiziki bədənin ağrıyır. Tutalım, gedirsən, dərmanlar yazırlar, sağalırsan. Bəs sənin ruhun xəstələnib. Niyə ruhuna? Çox gözəl bir. Deyir, ruhun xəstələnib. Fizikini düzəldə bilirsən, ayağını da, belini. Amma bu ruh xəstələnəndə artıq insan ölümə gedir. Yəni, bu zarafat bir iş deyil. Yəni, biz psixoloqlara, elə belə psixoloqlar da xəstələrə barmaq arası baxmasınlar. Xahiş edirəm. Bax, buradan psixoloqlara üst tuturam. Və bugün bizim gənclərimiz böyüyür. Mən özüm də anayam, evladlarım var və qızım da var, oğlum da var və onların bilirəm ki, psixoloji problemləri var və bu ruhi xəstəliyə biz elə belə yanaşmayaq. Yəni, bunu elə bir doğrudan düşünəndə çox gözəldir də. Deyir, yəni, ruhumu sağaltmasam, mən neyirəm ayağıma, əlimi? Onsuz da mənim beynim razıyam. Amma mən sizə bir şey deyim də, baxın, müasir dövrdə psixosomatika deyilən bir elm var, yəni hansı ki, bundan psixoloqlar məşğul olurlar. Psixosomatika dediyiniz ruhun xəstəliyidir. Məsələn, tutam, belə bir xəstəliklərin təsnifatında var. Mənim zob xəstəliyim varsa əgər, məsələn, zobumda əziyyət çəkirəm də, zob çıxdı məndə xəstəlik olaraq.
Endokrinoloq indiki dövrdə birbaşa psixoloqa göndərir. Deyin niyə? Deyir ki, mən məsələn endokrinoloji xəstəliklərlə işləyəndə sual verirəm. Nəyi danışmamısan, susub burada saxlamısan deyə bir sual verirəm. Məsələn, nədir səni burada sıxan? Fikir versəz, kimdə zob xəstəliyi daha çox yaranır? O adam ki, danışa bilmir, içini tökə bilmir. Bu da çox maraqlı faktdır. Məsələn, qaraciyər problemləri. Qaraciyər kin orqanıdır, kini bəsləyən bir yerdir. Kimin qaraciyərində çox problemi varsa, keçmişə bağlılığı daha çoxdur və daim o negativ düşüncələrlə özünü keçmişdə belə oldu, mənə bunu dedilər, kəşki mən belə olardım, kəşki vaxtında sözümü deyərdim. Filan kəsə kinim var deyə, bağışlama bacarığı yoxdur deyə. Somatika elmdir bu əməlli başda elmdir. Bəli, məsələn, öd xəstəliyi, öddə. Eynən kin, nifrət, qəzəb, o da ödü problemi yaradır. Mənə gəlir, buradan lazım adamlar da... Mədə, baxın, mədədən deyəcəm. Mədə bu dəqiqə ən çox yaralı yerimizdir. Mədə nədir? Rusların bir sözü var, amma onu tərcümə eləyəcəm. Deyir, sən hansı sözü həzm edə bilməmsən ki, sənin mədənə spazm verib bu. Və gedir, həqiqətən... Deməli, birbaşa bizim bədənimiz ruhla təmasdadır və bədəni müalicə eləməkdən öncə bircə ruhumuzu təmizləyək, sonra keçək bədənə. Nə gözəl. Mən xəstələrlə işləyirəm ki, hansı ki gedir, MRT-si var əlində, KT edib, hər şey edib bu adam, heç bir problemi yoxdur. Artıq mənə həkimlər zəng gəlir ki, Salih xanım, bu adam artıq sizdikdir. Hətta mən elə buradan efir vasitəsilə bildirirəm. Xanımlarda ən çox görünən vaginizm problemləri, məsələn, daimi gedirlər, ginekoloqlar bilirsiniz nə qədər ödənişlər alırlar buna görə. İnanın ki, bu adamın sadəcə etibar problemi var, etibar etmir qarşı tərəfə. Hətta o da, yəni intim zonalar da ona bağlıdır da, elə ən çox onlar bağlıdır. Əlbəttə ki, biz ondan da məşğuluq. Biz cütlük terapistiyəm mənim özüm. Mütləq şəkildə burada var. Cüt çağırırsınız. Cütlük terapistiyəm, yəni həm ailə terapistiyəm, həm də cütlük. Həm tutalım, ər-arvadda problem varsa, ər də gəlir, arvad da gəlir, cinsəllik problemi. Bu da, yəni bu da psixologiya söhbətidir. Milyon faiz, yəni, demirəm, milyon faiz deyirəm ki, yəni vaginizmin altyapısında psixoloji problem dayanır, psixoloji. Və araşdıranda, indi mən efir vasitəsilə bunların hamısını əlbəttə, biz qısa məlumat veririk ki, tamaşaçılar nə gözəl faydalandı. Bugün mənim izləyicilərim doğrudan mən özüm faydalandım. Kişilərdə olan problemlər, məsələn, kişilərdə olan cinsəl problemlər, evlilik öncəsi, evlilik sonrası qorxuları, yəni kişilərin özlərinə məxsus problemləri var. Həmçinin xanımları ilə bağlı o cütlük terapiyasında biz bunu işləyirik daha çox. Yəni bir ailənin təməlində psixoloji var, intim problemləri var və məişət problemləri var. Təəssüflər olsun ki, intim problemlər həll olmayanda o ikisinə də təsir göstərir və ailə demək olar elə bundan daha çox dağılır ki, çünki bizim əsas mövzulardan da biri boşanma problemləridir. Amma biz bilirsiniz, biz millət olaraq yəni müəyyən şeyləri qapalı saxlayırıq. Əlbəttə bu təbii ki, psixoloq da qapalı qalır. Yəni biz indi müəyyən şeylər var ki, onları tam demirik. O da individual olaraq psixoloqumuz bundan məşğul olur. Çox böyük, yəni vicdanlı yanaşırsınız. Ən əsası məni nə narahat eləyir? Vicdanlı yanaşma. Yəni psixoloq vicdanlı yanaşmalıdır. Mən sənə ruhuma etibar eləyirəm. Mən sənə özəlimə etibar eləyirəm. Mən sənə bədənimi, sınığıma etibar eləmirəm. Ruhumu, özəlimə gəlib sənə danışıram. Ay sağ ol. Burada sevgilər var, ayrılıqlar var. Burada qadın nə qədər böyük qüvvədir. Qadın böyük qüvvə olduğu qədər də razısız məndən. Həm də o qədər incə qüvvədir. O qədər, yəni asılı qüvvə. Bəli. Bunu yaralayır və bu psixoloqa üstdür və psixoloq da bunu indi öz aramızda uzatmaq üçün, pul almaq üçün, yəni çox xahiş edirəm, vicdanlı yanaşın. Özdə indiki durumdakı hər şey bu qədər bahadır, hər şey açıq deyək də. Yəni bu da bir sahədir. Hər şey bu qədər bahalı olduğu bir dövrdə insan özündən qənaət edir, gəlir psixoloqa və psixoloq da bunu 5 seansa sağalda bilərsə, ona görə Vüsalə xanım, mən etibar edirəm. Mən artıq, yəni doğrudan deyirəm Vüsalə xanım ki, artıq insanla danışanda müəyyən, burada müəyyən bir şeylər yaranır və sən etibar edirsən. Və mən Vüsalə xanımın danışığından hiss edirəm ki, bu insan vicdanlıdır. Bu insan yəni qərəzli mövqe daşımır. Nə gözəl. Belə psixoloqlarımız təbliğ olunmalıdır. Belə psixoloqlarımız gəlməlidir və indi mən bilirəm ki, 3-4 nəfər əgər bizim adımızdan bugün, yəni burada sizə baxıb faydalanacaqsa, gələcəksə, elə işimiz də maarifləndirmədir. Və nə gözəl ki, bu Ramazan ayı mən də nəyisə bir dua qazanıram, siz də qazanırsınız. Yəni bunu hər şey pula bağlamaq olmaz. Çox təəssüf. Çox təəssüf ki, psixoloq deyənlər bu dəqiqə intervyu verirlər hər yerdə. Yəni bu doğru deyil, bu
vicdan məsələsidir, ruhla işləyirsiniz. Mən hətta Tərənnə xanım, elə bu sözünüzə qüvvət olaraq bir məlumat da vereyim. Yəni məni tanıyanlar bilirlər ki, mən daimi webinarlar, onlayn seminarlar keçirirəm. Bəli, mən artıq şahidiyəm. Tamamilə ödənişli şəkildə. Nə gözəl. Yəni ən azı ayda 2 mən yəni təlim verirəm. Orada en qədər insan olur. 80, 100, 150, 1000-ə qədər də çıxa bilirlər. Tələbələr həmçinin də ora müraciət edir. Nə gözəl. Gözəl gününüz olsun. Və mən orada məni necə tanıyırlar? Elə tanış olanlar indi görəcəklər. Tanış olmayanlar da sonradan inşallah tanıyarlar. Məsələn, bir adam gəlir müraciət edir diaqnostikaya. Biz hətta mərkəzdə ödənişsiz diaqnostikalar da eləyirik. Tamamilə ödənişsiz. Adam gəlir, bu kimlərə aiddir bu? Bu hər yaş qrupuna, hər yaş qrupuna. Sadəcə uşaqlara, daha çox uşaq və yeniyetmələrə aid edirik. Çünki böyüklərə o 10-15 dəqiqəlik diaqnostika az olur deyə böyüklər çox vaxt birbaşa seansa gəlirlər. Onlara da əlbəttə ki, müəyyən endirimlər olur. Bir ailədən 2 uşaq gəlirsə. Yəni psixoloq özü başa düşür də. Yəni biz başa düşürük. Əsas odur, bizi Ahəng Psixologiya Mərkəzində belə tanıyırlar. Çox gözəl. Hər həftənin 5-ci günü bizdə ödənişli diaqnostika var. Bunu tamaşaçılarımıza da deyin də. Gəlirlər, müraciət edirlər və məni necə tanıyırlar? İnanın, illərdən sonra gəlirlər, deyirlər ki, siz mənim qızımla görüşmüşdünüz o vaxtda. Dediniz, heç nəyə ehtiyac yoxdur. Ona görə də indi oğluma etibar edib gətirmişəm. Yəni o vaxtda belə demisiniz deyə. Belə qazanır. Bizim mərkəzdə məcburiyyət söhbəti yoxdur. Etimad qazanırsınız. Bəli, etimad edirlər də. Bu çox gözəldir. Vüsalə xanım, bax, bir balaca da bu ruslar bıt deyir də, bir balaca da köklənək bizim məişətə. Çünki məişət birbaşa bağlıdır bizim həm ruhumuza birbaşa təsir eləyir. Məişət bugün bir balaca insanların çətinliyi var. İnsanlar çox çətindir hər şey. Yəni bahaçılıq var, hər şey var. Yəni bütün bunların bu xaosun içində bir gənclik yetişir, bir nəsil yetişir. Buna baxmayaraq onlar yəni inkişaf eləməlidir, yaşamalıdır. Yəni bu bizim bu gənclik mənə ən çox narahat edən bizim uşaqlarımızdır. Çünki onlar da bizim sabahımız. Bəli. Bax onları tutalım, uşaqdır da, tələbədir, indi stipendiya alır, problemləri var, düzdür, ailə dəstək olur. Amma baxır ətrafına, çox qazanmaq istəyir. Bir egosu var ki, filankəs instituta maşınla gəldim, mən də gəlməyim. Belə problemlər var. Filankəs onu geyindi, mən də geyim. Bax, yəni bu uşaqları, gəncləri pozitivə Luru dildə deyək, necə kökləyə bilərik ki, bu uşaqlar, bax, həmişə belə, biz Sovet, mən məsəl üçün Sovet bilməm, yaşımız necədir? Bəli, 37 yaşım var. Mən sizdən böyüyəm. Hər halda mən həmişə pozitivə köklənirəm. Nə olur olsun, hərdən mən evdə deyirəm ki, bax, şükür Allaha da indi, deyirəm, məni lap Allah eləməsin, lap Allah məni çadırda, küçədə də qoysa, yenə də mən bir şey tapıb sevinəcəm. Bax, başa düşürsünüz, belə bir ruh var. Amma evladlarımda, yəni cəmiyyətdə onu görmürəm. Uşaqlar deyir, gənclər deyir ki, indi baxırlar da mənə, deyirlər ki, bugün nəyim varsa bugündən yaşa, sabaha nə ümid var. Bu gəncliyin bu dəqiqə fikri budur. Yəni necə eləyək ki, onlar pozitivə köklənsinlər. Bizim kimi hər şeyi itirsə də insan, baxın, bir şey həmişə mən deyirəm, Vüsalə xanım incəsənət adamıdır. Yəni bizim müəyyən bağlılığımız var. Vüsalə xanım, Fellini'nin bir filmi var, Kabirya Gecələri. Baxmısınız ona? Çoxdan var. Orada qadın, yəni əxlaqsız bir qadındır, amma ruhu təmizdir və hər şey birinə rast gəlir, hər şeyini alır əlinə, pulunu, nəyi var da, indi qadındır, varı yoxdur, bir evi var, evi satır verir kişiyə. Axırda kişi o çamadanla o pulu götürür, gəlir bir meşəyə ki, bunu itələsin. Qadının axırıncı evi də, axırıncı puludur. İndi psixoloqsuz, baxın, bunu itələsin, bu pulları götürsün. Və qadın sevdiyi kişidir də, qadın görür ki, artıq uçurumdadır, bunu itələyəcək və o deyir ki, nə olar, pul götür, amma məni itələmə. Və kişi onun gözünün içinə baxır, təsirlənirəm da, onun gözünün içinə baxır, gör onda yaşamaq həvəsi var. Və onu itələmir, o pulu götürür, sakitcə deyir, sənin gözlərimə baxa bilmirəm, mən qaçıram buradan. Və filmin sonunda Fellini verir o qadının artıq heç nəyə yoxdur. Bu qadın tam heç nəsiz, ev yox, eşik yox və bu təzdən o həyata qayıtmalıdır. Və o gülümsəyərək, onun gülümsər çöhrəsini verir. Çünki ölümdən qayıtdı. Ölümdən qayıtdı. Deməli, yaşamağa artıq görürsünüz, heç nəyə olmayan insan. Amma bugün bizdə
böyük bir şeydir bu. Hər şeyi var, amma xoşbəxt olmayan Hər şey var, ən azından evi var, işi var, dərsi var, amma yenə də bir nikbindirlər. Bax, yəni bunu necə elə bilərik? Qısa bir şey, qısa bir formula verin. Bilirsiniz necədir? Bax, indiki dövrdə valideynlər işləyirlər, məsələn, bizim də dövrümüzdə işləyirdilər, amma yəni uşaqlara biz kömək eləyirik. Bu var. Söhbət tam köməkdən getmir. Bilirsiniz problem nədədir? Mənəviyyata kömək eləyə bilmirik. Müsalə qalır. Vaxtımız yoxdur, yoruluruq. Biz də stressdəyik çünki valideynlərin hər ikisi stressdə həyat sürürlər. Biz də öz həyatımızı yaşamırıq artıq. Onlar bizə sirayət eləyir. Eynən. Yəni mən uşaqlara müraciətlə demək istəyirəm. Böyüklərə yox, çünki böyüklər artıq müəyyən bir yaş dövrünü yaşayıblar. Pis yaxşı yaşamışıq da belə desək, amma mən yeniyetmələrə üzümü tutub demək istəyirəm. Çünki mən yeniyetmələrin problemləri ilə işlədiyimə görə və 4 il tədris mərkəzində baş psixoloq olmuşam mən və 4 il yeniyetmə bu hansı yaş arasıdır? 12-18. Əla. Yəni onlarda hansı problemlər var? Mən sizə deyim. Baxın, bəzilərində həyat eşqi niyə yoxdur? Çünki özlərini daim kimlənsə müqayisə eləyirlər. Bunu dillərinə gətirməsələr də. Bunu da sosial şəbəkələr yaradır. Onlar qoyurlar. Hətta intiharı belə müqayisə edirlər. Ondan da bir balaca ondan danışacağıq. Amma mən istəyirəm ki, bir dənə bu pozitiv tərəflərini izah edeyim ki, baxın, onlarda tənbəllik var. Özləri bunun fərqində deyirlər. Ayrıla bilmədikləri alışqanlıqları var. Telefon, bəli, smartfonlar, yedikləri yeməklər. Siz təsəvvür edin ki, qidamızın özünün nə qədər psixologiyamıza təsiri var. Mən buna aid kitab yazıram. Bu da var. Bu da var. Vüsale xanım, nə maraqlıdır. Yəni içdiyimiz şirin sular, sonra çipslər, onların hamısının tərkibində doyumsuzluq hissi verən və daim ondan aslı saxlayan maddələr var. Vüsale xanım, axır vaxtlar gənclər hamısı bir şeydən şikayətlər ki, nə qədər yeyirik, doymuruq. O kafedən bu kafeyə doymuruq. Yoruluruq deyirlər. Bəziləri mənə deyirlər ki, Vüsale xanım, yata bilmirəm, amma səhər-səhər yuxum gəlir. Baxsaz, hamısı axşamlar sosial şəbəkədə yatıblar, yəni 3-ə qədər oturublar orada. Bəli, eynən bizim ailədə də belədir. Bizim ailədədir. Saat 1-2-yə qədər də yatırlar. Bəli, 1-2-yə qədər yatırlar. Bəs yaxşı, onda biz həyatın zövqünü necə alacağıq? Bizə nə öyrədirdilər? Səhər tez duran. İdman eləyək, səhər duran. Bəli, biz tezdən duranda həyatın, məsələn, bugün saat neçədir biz burada 12-də sizlə görüşmüşük. 12-yə qədər mən saysam ki, nələr eləmişəm, siz deyəcəksiniz ki, Vüsale xanım, mümkün deyil bunu çatdırmaq. Vallahi halal olsun. Və mən heç yorulmuram da. Niyə yorulmuram? Çünki axşam vaxtında yatıram. Maşallah deyək. Maşallah. Çünki axşam vaxtında yatıram. Bəli, vaxtı neçədir Vüsale xanım? Mən də bilim. Maksimum 12-nin yarısı. Yaman tez yatırsınız, yaman tez. 11-də yatmalısınız. Əslində maksimum deyirəm. 11-də. İşim olmasa 11-də yatıram. 11-də. Çünki mən bildiyimə görə 11-də uyğu saatidir. 12-nin yarısı aralığı. Beyin çünki 12-dən sonra 3-ə qədər artıq özü orada gözəl hormonlar ifraz edir. Hətta arıqlayır da. Hətta arıqlayır da bildiyim qədər. Düzdürmü? Bilirsiniz, niyə həyatdan zövq ala bilmirlər? 12-dən 3-ə qədər ki, bunlar oyaq qalırlar. Beynimizin o dopamin, endorfin ifraz elədiyi dövr var. Həmin o dövrü yaşaya bilmirlər. Axı oyaq olurlar bunlar. Beyin onu ifraz edə bilmir. Görürsünüz, bax, eşidin, gənclər, eşidin. Ona görə xoşbəxtçilik hormonu. İndi bunlar konkret nə eləməlidirlər? Bir formula verir. Yuxumuza, fikir verməliyik. Baxın yuxumuza. Biz alışqanlıqlarımıza yox deməliyik. Həm qidada, həm telefonla, həm kompüter, PlayStation və sağlam yemək, sağlam qidalanma, sağlam düşüncə. Vüsale xanım, telefona nə qədər vaxt ayırsınlar? Yəni mən lazım olmadıqca çalışıram ki, telefona əl vurmayım ümumiyyətlə. Çünki asıllıq yaradır bizdə. Telefon 2-3 saat işləməyəndə, sönəndə biz artıq stressə düşürük. Düzdür? Mən işləyirəm deyə o mənə lazımdır. Amma hər bir yeniyetmə özünə sual versin. O telefon mənim nəyimə lazımdır? Nə var orada? Əksinə orada, burada ona buna baxırsan, daha da əsəbləşirsən ki, və əsəbləşirlər, bir-birinə rəqabətdir. O necə asanlıqla gözəl yaşayır, məndə bu yoxdur. Hansı ki, inanın ki, yaşamırlar bəzən. Yaşamırlar, bəli, maşın da prokatdır, ev də prokatdır, bilirəm bunları. Hətta uzağa getməyək, kiməsə gül hədiyyə verirlər, qızlar o gülü götürüb ondan şəkil çəkdirir ki, mənə gül gəldi. Yəni, bu onun gülü deyil axı, elə buradan götürək də, restorana gedirlər, o yeməyə onlar sifariş eləməyiblər, başqası sifariş edir, bəzən onu çəkib paylaşırlar. Əlbəttə ki, belə yeməkdir bu. Heç restoranın içinə girmədən yanında durub şəkil çəkdirirlər ki, biz bugün burada olmuşuq. Göstəriş üçün yaşayırıq da. Təəssüf ki. Çox təəssüf ki. Yəni, mən bir şey deyirəm, bilməm Vüsale xanım məndən razı olar ya yox, deyirəm ki, əslində mən heç özümü də xoşbəxt saymıram. Əgər mən bugün, baxın, indi bir psixoloq kimi mənə cavab verir. Əgər mən bugün doğrudan da elə güllərimi, nə bilim, getdiyim yerləri tez-tez çəkib
hamıya göstərirəmsə, heç mən xoşbəxt deyiləm. Əlbəttə ki. Xoşbəxt Daimi adamlar olaraq olmaz. sakit. Bəli, Məncə sakit yaşayırlar. Mən özümü də bu qrupa aid eləyirəm ha. Əgər mən kiməsə nəyisə göstərirəmsə, bu gün mən beləyəm. Yəni bu normal deyil. Artıq bizi də sövq eləyiblər. Bilirsiniz necədir? O türklərin sözü var, dengəni tutmaq lazımdır da. Müasir dövrdə bizdən bunu tələb eləyən şeylər var. Hətta tələb eləyirlər ki, mən getmədiyim yerdə şəkil qoymadan necə sübut eləyim ki, bu gün mən burada olmuşam. Yəni məsələn, hal-hazırda işə götürən adam belə insanın şəxsi profilini istəyir. Bəli, şəklini istəyir. Baxsın, görsün bu harda olub, necə olub, buna kimlər rəy verir. Məsələn, mənə bir də görsə zəng eləyirlər. Deyirlər, Salih xanım, siz falan kəsi izləyirsiniz Instagramda. Sizin izlədiyiniz adam hər halda pis insan olmaz. Filan həkimdir, biz onun yanına gedək getməyək. Bunu belə məndən soruşurlar. Mən də fikirləşirəm ki, doğrudan da mən o adamı necə oldu ki, izlədim. Və mən deyirəm ki, zəhmət olmasa mənə onun atın profil şəklini görüm, bəlkə o mənə dostluq göndərib vaxtı ikən və yaxud da bəlkə də doğrudan yaxşı adamdır. Fikir verirlər. Bunda da fikir verirlər. İnanın ki, fikir verirlər. Hətta bu yaxında bir çox təəssüf edirəm, bəyənmədiyim bir hadisə oldu. Mənim dostluğumda olan bir insan hər hansı bir hadisədə onun adı keçərli olub və mənə zəng elədilər ki, Salih xanım, nə əcəb elə bir adamı siz izləyirsiniz. Dedim, valla izləyirəm də, yəni sadəcə bir-birimizə yəqin dostluq atmışıq, necəsə olur. Burada nə var ki? Mənim səhifəm açıq səhifədir Instagramda. Ola bilər ki, dostluq atı, bəlkə o məni izləyir, bilmirəm. Yəni o adamın günahı nədir, bir deyin, görək, bir araşdıraq. Və məlum oldu ki, bu adam sadəcə, necə deyim, lazım olmazdan artıq bir sözlər danışıb da fərqli bir yerlərdə və onu biraz başqa şeyə cəlb eləyiblər. Dedim, valla mən o adamı pis insan kimi tanımıram açığı, məndən soruşursunuzsa. İnsan həyatı boyu eyni danışa bilməz ki, müəyyən məqamlar var da. Bəli, yəni müəyyən məqamlar verirlər, onu demək istəyirəm. Mənə gələndə mən ancaq təlimlərimi, mənə gələndə mən ancaq demək olar ki, lazımlı materialları paylaşıram. Bir də elə efirdən öncə biz sizdən söhbət elədik. Texnikaya güvənmirəm. Bəzən şəkillər silinir, gedir telefonumuzda. Məcbur oluruq ki, müəyyən bir yaddaşda qalsın deyə sosial şəbəkəmizdə bunu paylaşırıq. Amma hər şeyimizi mümkün deyil. Bütün seanslarımızı mümkün deyil. Bütün getdiyimiz yerləri mümkün deyil. Vüsalə xanım, çox maraqlı danışırsınız ümumiyyətlə. Həm də ki, yenə də deyirəm, sadə dillə danışırıq ki, tamaşaçılarımız hamısı bu terminləri bilmir. Ona görə də sadə yolla hamısını başa salarsınız. Təşəkkür edirəm. Və həyatımızın vaz keçilməsi artıq bir balaca səngiyib intiharlar. Və bu intiharlar bir ara, hətta mən istədim ki, bu din xadimləri ilə daha çox münasibətli olum. Bilirsiniz ki, mən saytda da müsahibələr eləyirəm, yəni saytda əməkdaşlıq eləyirəm bir neçə saytdan və bu müsahibələri gənclərə göndərim, oxusunlar, bəlkə nə isə dəyişər. Yəni kömək eləmək mümkün olmurdu. Bax, bu elə bir indi bir balaca səngiyib. Səngiyib çünki paylaşımlar azdır, daha çox paylaşımlar artıq. Bir ara ümumiyyətlə psixoloq kimi buna intihara münasibətiniz? Bilirsiniz necədir? İntiharlar müxtəlif yaş dövründə olduğuna görə daha çox yeniyetməlikdən başlayır və daha çox belə deyim də gənclik yaş dövründə ya da daha çox yaş 50 üzəri də daha çox biz görürük. Bəzən yaşlılıq dövründə də təsadüf eləyir. Hətta elə də olur. Hə, olur. Yəni mənim təcrübəmdə var. Hətta 75 yaşında adamın intihar etdiyini. Ağıllı, kəmallı bir adam. Hə, bəli, etdiyini görmüşəm. Yəni belə deyim də həyatı o qədər gözəl olub birdən-birə hər şey əlindən alınıb və həqiqətən təklənmiş hiss edib və depressiv vəziyyətdə intihar eləmişdi. Amma mən belə bir şey deyim də. Yəni bu real həyatda olub da. Real həyatda olub. Tanıdığım bir insandır, bəli. Yəni nəyi demək istəyirəm? Əsasən qadınlarda intihar daha çoxdur. Əgər biz orta yaşlılardan danışsaq. Amma daha yeniyetməlik çağından danışsaq, qızlarda yenə də daha çox görürük. Oğlanlarda da olur, amma oğlanlarda yəni o qədər də çox deyil. Daha çox hansı oğlanlarda olur? Bullyingə məruz qalan oğlanlarda, digər tərəfdən, yəni bu nədir? Bullying nədir? Bir insanın digər insan tərəfindən mənəvi baskı altına düşməsindən. Oğlanların bilirsiniz, pis yaş dövrü deyirik biz buna, yeniyetməlik dönəmində digər oğlanlar tərəfindən təhqir olunması, sevdiyi xanım olur, onunla bağlı görürsən xətrinə dəyirlər, ya zəifsən, sən zəif kişisən, zəif oğlansan, səndən adam olmayacaq və yaxud da ailədə onu təhqir edirlər, ailədə onu hiss edir və yaxud da anasından narahatdır, bəli, anamın həyatında kimsə varmı, yoxmu, yəni daha çox ailəsi dağılmış xanım vardır. Çox genişdir. Yəni bunu mən qısa bir deyə bilməyəcəm. İnşallah bununla əlaqəli geniş bir söhbət eləyərik. Amma mən nəyi nəzərlərinə çatdırmaq istəyirəm? İntihara cəhd edən insanın əlamətləri var. Bunu bilsələr, məncə ətrafımızı qoruya biləcək. Elə biz bununla bağlı çox danışdığımıza görə məncə artıq intiharlar azalıb deyə düşünürəm. Nə gözəl. Bəli, intihara cəhd edən insan necə olur? Həmişə çox deyib gülən insan birdən-birə qapanır özünə. Biz artıq hiss eləməliyik ki, bunda nəsə düzgün getmir. Mütləq psixiatr və psixoterapevt, psixoloqa göstərilməlidir bu adam. Qarşısını ala bilər bunlar. Bilər. Bu terapiyalar qarşısını ala bilər. Hər
gün övladımızdan maraqlanmalıyıq. Bu günün necə keçdi? Görürsünüz ki, həmişə tez yatan adam indi gec yatmağa başlayıb. Soruşun günün Müsalə xanım, böyüyəndən sonra onlar istəmirlər axı ana. Məsəl üçün mən görürüm ki, mənim evladlarım çox istəmirlər ki, onlara qarışım. Onlar istəyirlər ki, öz həyatları olsun. Əgər həyatda hər şey normaldırsa, yeyirlər, içirlər, danışırlar, gülürlər, hər şey yerindədirsə, problem yoxdur. Əgər birdən-birə deyirəm ki, məsələn, gülən adam özünə qapandısa... Yəni, birinci valideyn müdaxilə eləməlidir. Görməlidir və köməkli eləməlidir. Valideyindən sonra, yəni bunun konkret forması belədir. Birinci valideyn müdaxilə eləməlidir. Əgər gördü ki... Müdaxilə müşahidə, əsas müşahidədir. Valideyn müdaxilə eləyəndə ola bilər əks reaksiya olsun, daha da tezləşdirsin bu prosesi. Bəs Müsalə xanım, açıq bir şeyi də etiraf eləyək də, valideyndir, görür uşağında dəyişikliklər var və psixoloqa da getməyə imkanı yoxdur. O neynəsin? Yəni, dediyim ki, uşağının yanında olsun, uşağına dəstək olsun, uşağını tənqid eləməsin, müqayisə eləməsin. Bu, internetdə pulsuz belə onlayn nəsə var, tutalım, onlayn nəsə var ki, hansı ki, o insanlar da faydalanır. Webinarlar var, yəni bayaq da bildirdim, yəni mənim özümün səhifəmi izləyə bilərlər, ödənişli webinarlarımız var. Artıq sizi bildik. Valla, eləyənlər eləyirmi, axıra qədər onu yalan deyərəm. Yəni, başlayanda bir başlamışdıq, amma axıra qədər marafonda hamı qalmır, axı bilirsiniz də. Bəziləri artıq eləmirlər, ödənişsiz maarifləndirmə eləmirlər. Eləmirlər. Bəli, bəli. Və intiharla bağlı bir şey də deyim. Əsas odur ki, Vüsalə xanım vicdanla yanaşır bu işə. Yəni, sağaldıb, nə gözəldir ki, sağaldıb pasiyenti yola salır. Yəni, uzatmır pul naminə. Bax, bu, ruslar deyir, Daragovo stoydur. Məncə, bu çox belə gözəl bir təşəbbüsdür. Hətta bir xeyriyyə bir aksiyasıdır ki, yəni 4 seansa sağaldırsa bundan gözəl nə ola bilər? Artıq buna hamı gələ bilər. Və mən bugün bayram ərəfəsində, Novruz bayramı ərəfəsində bir qadınla söhbət edirəm. Həm də bir gözəl, yaraşıqlı bir xanımla söhbət edirəm. Vüsalə xanım, bu boşanmalar niyə çoxdur və bir qadın olaraq sizin buna münasibətiniz necə? Siz özünüz ailəli xanımsınız da? Belə deyim də, mən əslində heç vaxt efirdə şəxsi məlumatları ötürmürəm. Çünki bilirsiniz ki, efir elə bir yerdir ki, biz indi internet kanalıyıq, bizdə olar. Olsa da, şəxsi məlumatlardan deməyəcəm, amma niyə boşananlara cavab verəcəm. Niyə boşanırlar? Əslində, əvvəlki boşanmalarla indiki boşanma arasında yerlə göy qədər fərq var. Bəli, əvvəllər indi boşanma lüsumu da qalxıb deyəsən. Artıq boşanmayacaqlar. Gedir, mən onunla bağlı elə TV-lərin birində müsahibədə boşanmayacaqlar artıq. Lüsum çoxdur. Mən amma açığı deyim, ona qarşıyam. Niyə qarşıyam deyəcəm sizə. Çünki yəni boşanmanın səbəbini biz çox araşdırırıq. Bir-birinə baxıb boşananlar da var. Özgür olum, azad olum deyib boşananlar da var. Oxay azadlığa çıxdım da. Xəyanətə uğrayıb boşananlar da var. Dözə bilməyənlər də var. Yəni ailə müdaxilələri var. Sizinkilər, bizimkilərin müdaxilələri olub boşananlar da var. Ümumiyyətlə belə statistikada çoxalmasının əsas səbəbi bir-birinə baxıb boşanmalar çoxalıb. Yəni bir-birinə baxıb artıq bu da bir trend halına alır. Yəni o baxır ki, o boşandı, həyatı normal gedir. Mən niyə boşanmayım ki, baxıb deyənlər də olur. Amma mən düşünürəm ki, hər kəsə baxıb öz qərarını verən ağıllı qadınlarımız da var. Ona görə də mən deyə bilmirəm. Yəni boşanma prosesi çox ağır bir prosesdir. Elə belə gəlməsin. Bir də övladlarımız orada çox əziyyət çəkirlər deyə. Yaşının da önəmi var. Amma ana təmas qurmağa, təmas yaratmalıdır ata ilə boşansa da. Mütləq şəkildə. Bu normal haldır da. Normal haldır, amma bizdə buna anormal baxırlar. Çox təəssüflər olsun ki, məsələn, mənim təklifim hər zaman o olub ki, ata da real anlasın boşanma səbəbini, ana da real anlasın boşanma səbəbini. Və evladlarına sirayət eləməsin. Eləməsin, yəni və bir-birini doldurmasınlar. Çünki uşağa dolduranda həqiqətən uşaq bədbəxt olur. Başa düşürsünüz, uşağın həyatı məhv olur. Biz birinci onu anlamalıyıq ki, biz yaşlaşacağıq. Bəs bu uşaqların axırı nə olacaq? Onsuz da boşanma qərarı vermişsinizsə hər ikiniz, demək ki, bunu uyğun şəkildə uşağa anlatmalısınız da. Və mən hər zaman deyirəm ki, övlad varsa ailədə, boşanan ailədə, mütləq övlada psixoloji dəstək verib sonra ayrılır. Ən gözəl yolu budur. Vüsalə xanım, bir halda ki, boşanmadan danışdıq və bugün gənclər artıq ailə qurmaq istəmir. Onu da Bəli, və qızlar artıq evlənmək istəmir. Onlar deyir ki, indiki vəziyyətdə yaxşı kişi yoxdur. Kişilər də deyir, yaxşı qadın yoxdur. Hamısı internetdə, hamısı TikTokda. Yəni, böyük bir vüsət olub, bu bəla. Yəni, bizim sonumuz hara gedir? Bilirsiniz necədir? Hər zaman belə insanlar olub, olacaq da. Mən düşünürəm ki, çalışıb... Bu kütləvi vüsət alır. Alır, amma yəni müdrik insanlarımız da az deyil. Müdrik, kamil insanlarımız da var. Mən düşünürəm ki, hər bir insanın öz qərarı olmalıdır, öz ağlı olmalıdır, öz düşüncəsi olmalıdır. Əgər mənim qabımda, o həmişə deyirəm, yoxdursa, onu doldurmaqla o dolası deyil. Amma bir-birimizə baxıb da həyatımızı gözəlləşdirə də bilərik də. Niyə ayrılmayan insanlar var? Boş şeyə ayrılmaq məsələsi var. Biri var, həqiqətən də keçinməzlik var.
lazımlıdır. Məsələn, boşanma dünyanın sonu deyil. Əlbəttə Amma ki. hər şeyə görə, boş şeyə görə boşanmaq əlbəttə ki olmaz ki, mən də o psixoloqlardanam ki, boşanmanın qarşısını alan psixoloqlardanam. Çox vaxt gəlirlər və mən elə cütlük terapiyasında onlarla işləyirəm və deyirəm ki, nə maraqlıdır onları dinləmək. Nə maraqlıdır. Belə mən filmlərdə baxıram, Amerika filmlərində gəlirlər. Deməli bizdə də gəlirlər. Kişi qadın gəlir, bir-birinə nə gözəldir. Və hər ikisi gələndə o mənim üçün çox müsbət bir halda, deməli o ailəni mən qutara bilirəm. Hətta qutardığımız da olub ki, təzədən evləniblər. Boşanmayıblar. Evlənməyiblər, amma boşanmayıblar. Müsahibə xanım, ümumiyyətlə bir qadına, bax bugün elə bir qadın qarşımızdadır da Vüsalə xanım özü. Yəni özgür bir qadındır, özünün artıq işi var, gücü var, evladları var. Yəni bir qadına kişisiz daha mı rahatdır və yaxud ümumiyyətlə bir qadın kişisiz keçinə bilər həyatda. Tutalım, mənim evladlarım var, artıq böyüyüblər, artıq mən özgürlük istəyirəm, bu azadlıq istəyirəm. Yəni kişi ilə də yaşamaq, bu da bir ayrıca bir, yəni məktəbdir ayrıca. Bu da ayrıca bir işdir. Yəni onun öz kaprizləri var, sənin. Yəni düşünürsünüzmü? Qadın kişisiz var ola bilər və kişi qadınsız var ola bilər. Düşünmürəm, xeyr, mən düşünmürəm bunu qətiyyən. Hər qadının həyatında bir kişi olmalıdır. Mütləq olmalıdır, amma bilirsiniz necədir? Bu da ayrıca bir geniş bir mövzudur, amma mən bununla bağlı net bir yəni fikrim var. Mən heç vaxt feminizmin tərəfində olmamışam. Heç bir zaman qadınlar idealdır, qadınlardan yaxşısı yoxdur, kişilər pisdir deyə yanaşmamışam. Uyğun olmayan insanlar var, bir-birinə aid olmayan insanlar var, amma qadının da mütləq həyatı olmalıdır, kişinin də həyatı olmalıdır. Amma bir daha vurğulayıram, qadının həyatı kiminsə həyatı bəhasına olmamalıdır. Yəni bilirsiniz necədir? Mən həmişə deyirəm ki, bir-birinə uyğun və bir-birinə yolları kəsişən, yəni mən məsələn tutam, biraz bu dərin mövzudur. Məsələn, evli insanın həyatında ikinci olmaq məsələləri, yəni mən buna əks edən insanlardanam. Niyə? Çünki düşünürəm ki, bir insan bir insana uyğun gəlmirsə, o insanla yollarını ayırıb, sonradan bu insanla ailə qura bilər də. Yəni məcbur deyil ki, kimsə kiməsə görə ailəsini dağıtsın ya da digər evdəki xanımına əzab versin, əziyyət versin, başa düşürsə. Mən düşünürəm ki, qadın bir kişi həyatında olmalıdır, necə ki, kişinin də qadın həyatında olmalıdır. Amma bu iyrənc şəkildə olmamalıdır, başa düşürsünüz. Mənim narahat olduğum məqam bu dəqiqə, bu da həyatda. Çünki buna sürüklənirlər qadınlar. Mən bundan çox narahatam. Yəni, əgər sizin xoşbəxtçiliyiniz başqasının bədbəxtçiliyi üzərində olacaqsa, bunu etməyin. Elə özünüz də xoşbəxt ola bilərsiniz. Övladlarınızla, işinizdən, gücünüzlə. Yox, əgər ki, siz görürsünüz ki, keçinə bilmirsiniz, həqiqətən də həyatınızda yəni əgər özünü komfortda hesab edirsənsə kişisiz də, yəni bu normal haldır. Kişiyə də aiddir, qadına da aiddir. Yəni kimisə bədbəxt eləməkdənsə, bir də bilirsiniz, yenə də deyirəm, hər bir insanın kamillik dərəcəsi var. Yəni qadına kişi nə üçün lazımdır? Birinci bunu tapmalıdır. Başa düşürsünüz? Özdə indi çox qəribədir ki, gənclərin yanaşması. Mütləq mən ərə getməli deyiləm, mütləq mənim evladım olmalı deyil. Yəni artıq onlar belə yanaşırlar. Həyatımda kimsə olsun bəsimdir, yəni tək olmayın bəsimdir. Yəni artıq lap bir it pişik də ala bilərəm, onunla da xoşbəxt ola bilərəm. Hansı ki, görürəm 45 yaşına çatıb iti var evdə və çox xoşbəxtdir. Kartında pulu var, nə lazımdır ona? Yəni mənə elə gəlir ki, bu da ailə dəyərlərini aşağı salır. Ümumiyyətlə ailə dəyərləri məhv olmaq üzrədir deyə mən çox narahatam. Ona görə elə mən ona görə deyirəm ki, yəni efirdən istifadə edərək də onu demək istəyirəm ki, çalışıb ailə də, yəni bilirsiniz necə ailə qurmağı zarafat kimi qəbul eləməsinlər. Mən həmişə deyirəm ki, necə ki evlənirik, eləcə də boşana bilirik, amma evlənmə prosesi rahat bir proses deyil. Bir-birinizi o qədər dərindən tanımalısınız, o qədər güvənməlisiniz. Kiməsə güvənib ailə qurmaq olmaz, özümüzə güvənib ailə qurmalıyıq. Həm ev baxımından, həm maddi baxımdan, həm mənəvi baxımdan. Ailə quranda da yəni qorxmamalısınız. Bir də Vüsalə xanım, ən əsas bir şeyi siz demədiniz, mən deyim. Əgər bir qadının maddi özgürlüyü varsa, əlbəttə ki, o boşanacaq və boşananda da rahat olacaq. Amma bu dəqiqə Türkiyədə də belə problemlər, yəni bu dəqiqə niyə görə qadın savadlıdırsa, işi varsa, özgürdür. Artıq o özünü idarə edə biləcək. Kişidən asılılığı yoxdur. Amma o qadınlar kişinin köləsinə çevrilir ki, onun savadı yoxdur. Sabah o bilir ki, sabah kişi də onu əzməsin yeri gələndə. Burada təhsil də vacibdir, burada maddi özgürlük də vacibdir. Yəni burada etaplar var. Amma yəni boşanmaq üçün özgürlüyə, savada ehtiyacımız yoxdur da. Yəni savadlı olun, gözəl ailəm olsun. Əlbəttə ki, əlbəttə ki. Amma yox, əgər keçinə bilmirəmsə, artıq bunları masaya yatırmalıyam ki, mən bu kişisiz necə dolanacağam? Boşanmağı qoyaq kənara. Adamdır, yoldaşı rəhmətə getdi. Onun təhsili olmasa ailəsini necə saxlayacaq? Bəs mən də onu deyirəm də. Əlbəttə ki. Vüsalə xanım, çox gözəl söhbət elədik. Təşəkkür edirəm gəldiyinizə görə, təşəkkür edirəm sizi tanıdığıma görə və izləyicilərimiz də sizi artıq tanıdı. Vüsalə xanıma müraciət eləyə bilərsiniz. Vüsalə xanım bir psixoloq kimi vicdanlı
bunu xüsusi qırmızı xəttlə altına qırmızı xətt çəkirəm ki, vicdanlı bir psixoloq kimi panik atak xəstələrinə xüsusilə aiddir. Bax, mənə Facebookda da çox yazıblar. Müalicə eləyir, özdə vicdanlı şəkildə, yəni 3, 4, 5 seansa qurtula bilərsiniz. Mütləq müraciət eləyin. Bir daha Novruz bayramınız mübarək olsun, eliniz uğurlu gəlsin. Artıq uğurlu gəlib və tamaşaçılarımıza dediyiniz nə isə ürək sözləriniz varsa buyurun. Son olaraq mən tamaşaçıları həm təbrik edirəm, həmçinin də arzum odur ki, negativə köklənməsinlər, negativ xəbərlərə baxmasınlar, bacardıqları qədər pozitiv insanlarla əhatələnsinlər, onlara həqiqətən də ruhlarına yaxşı gələcək insanları həyatlarına cəlb eləsinlər, amma özləri də kiminsə həyatında bir dərman olmağa çalışsınlar. Ancaq mən deyib egoist olmasınlar. Çünki son vaxtlar insanlarda belə bir tendensiya var ki, ancaq mən olsun, mənim olsun, mən yaxşı olum, mən yaxşı olsam hər şey yaxşı olacaq, elə bir şey yoxdur. Mən yaxşı olum, amma ətrafa da yardım edim. Çox yaxşıyamsa çox yardım edim. Az yaxşıyamsa az yaxşılıq edim. Və düşünürəm ki, dünyanı elə həqiqətən də yaxşılıq xilas edəcək, gözəl əməllər xilas edəcək, ruhumuzu sağlam saxlayaq, bədənimizi sağlam saxlayaq və bacardığımız qədər sağlam qidalanaq. Yəni ki, onda hər tərəfli biz sağlam olacağıq inşallah. Təşəkkür edirəm Vüsalə xanım. Çox sağ olun söhbətə. Sağ olun, çox sağ olun. Sağ olun.